Ramil də axtarışdadır. Dünən onun yazdığını göstərdim sizə. Onun mu, qardaşının mı, yaxınının mı? Deyə bilmərəm. Amerika nömrəsi, amma bu cür WhatsApp-da belə şeylər olur, siz bilirsiniz. Yəni, bu oyunlar var. Saxta profillər, öyrəşmişik. Saxta nömrələr, saxta profillər. Həmən ana heç sizin bacınızı istəmirmiş. Xeyr, dedim də bayaq. İstəmirmiş və bu evliliyin əleyhinə olan şəxsiymiş. Səhər Lu xəbəri gəldi ki, dedi İrana qoçub. Dedim, doş onun dolunca, quyunun qobuğunca, o sidə oldum. Onun xəbərçiliyindən, onun yalan danışmağından xoşqadan xanım, belə yalan danışanlar, belə Allahın adını andılsın. Dedim, asidə oldum, şükür. Mən bilmədim, yenə onun boğazıma ilişər. Bir də dedilər ki, bas İrana Romilin yanındadır. Evləndikdən sonra ayrılıb gedib Ramilin yanına. Ay sizə qurban olum. Bas nə deyir, mən zəng vurdum, danışdım, dedi, bas mama. Bas o filan kəs, o qız gəlib, belə dedim, onu tükündən tut, dört küçə, dedim, mən tutarım, budum, öndür qutursunlar səni. Ramil zəng gəlir anasına, deyir ki, İrana yanımdadır, gəlibdir, həyat yoldaşından ayrılıbdır, deyir, onu öldür. Sizcə, Ramil harada ola bilər? Ukraynada, Rusiyada, yoxsa Azərbaycanda? Ukraynada. Ukraynada da. Çünki Moskva ilə Ukrayna davadadırlar. Onlar ora rozus verə bilmirlər, ayrı-ayrı ölkələr. O imeni qardaşın yanındadır. Başa düşürüz mənim, batmış olur. Yəni, versin, yalandın da bak, mən bak, bir haqda bir söz dedim. Yine dedirəm, anadır. Adı öz ağzı məndir ki, dedim, öldür. Öz ağzı məndir ki, öldür. Ramil dedi mi ki, ayana bu qızdan evlənir? Yox, məni dedirmirdi, mənim yoldaşım, mənim uşaqlarım. Bizim qumaqara qan ona qurban eləmişdi. Bada səhər idi, mənim bacım zəng vurdu Nüriyə. Dedi, o bax, Romil gedib, dedim, ha Nüriyə, 5-6 gündür gedib. Dedi, Romil İrana öndürüb, dedim, nə qışqırdım. Voy, voy, sən şəkəsdən qışqırma, mən də gəlir hepsi. Dedim, yox, İrana nədir, Nüriyə, yox, xəbərim yoxdur. Ay, bunu nəhaq səbəbi öndürüb, sənə qurban olum, mənim bacım, onu nəhaq yerə öndürməyəm. Yalandır, sənə qurban olun. Astofurullah, astofurullah, astofurullah. Narkotik üstündə həbs olunan. Yəni, bunun heç biri yoxdur. Yox, yox, heç bir, heç bir. İranəni öldürdüyü andan yoxa çıxıbdır. Rusiya hüquq mühafizə orqanları axtarır. Sən hardan bilirsən ki, əlbəyax oldular? Bilirdin əlbəyax oldular. Siz onun əl cızılma görmüşsünüz, bilirsiniz. Xeyr.